Sizden kömək istəyirəm, dəstək istəyirəm. Qalacaq yeri yoxdur. Torpaq var, amma tikmək imkan yoxdur. Gücüm çatmır, yani tikə bilmirəm. Haradadır torpağın? Kəndimizdə. Hansı kənddə? Topala səndə. Neçə ildir tək baxırsan bu uşaqlara? Elə 11 ildir tək saxlayıram. 11 ildir. Bəli. Həyat yoldaşın səni qoydu, getdi. Qoydu, çıxdı, getdim. 11 ildir sürünürəm. Nə bilim, beton suya atmışıq yeri gəlsə. Yəni, 3 balamdan başqa keçimsəm yoxdur. 3 yaşımda yetim qaldım. Özümü də yetim böyütdüm. Ana səni atdı. Bəli. Ata rəhmətə getdi. Elə mən uşağımı elə belə həkim apardım. Yalan, biraz elə bir ki, narahat idi da. Dedi, qanı azdı. Allah hand olsun, mən getdim, ev təmizlədim. Yoxa pişirdim, sattım, ona dərman aldım. Yəni ki, qoy uşağımı heç olmasın. Siz danışırsınız. Uşaqların atalıq verib mi atalıq? Xeyr, verməyib. Atalıq verməyib. Uşaqlar indi sənətsizdir. Mən soyadımı daşıyır. Bəli, məcbur oldum. Getdim, öz adımı verdim ki, məktəbə geçsin, oxusun. Siz rəsmi nigahınız yox idi mi? Xeyr. 11 ildə atasız yaşamışam, indi də yaşayıram. Sadəcə atamın soyadı istəyirəm. Gəlsin, sən soyadın versin, çıxsın, geçsin. Başqa heç istəmirəm onu. İndiyə də istəmirəm. Anamın soyadını o qədər qürur duyuram ki, mən onun adını daşımaq istəmərəm. Sadəcə bu xalqın cəhsinə görə onun adını daşımaq istəyirəm. Utanmaq hər adama... Mən onun yerində utanıram, Bu efirə çıxdıma yox, onun yerində utanıram ki, bu qədər... Mən bacılarıma o qədər sahib çıxmayacağım ki, adam geri gəlsə işləyib, mamamı saxlayıb bacılarımı. El olub, gec gəlib, mən məcbur olmuşam. Çıxıl uşaqlar oyuncaq yemək qabda yemək pişirirdi. Mən onda həqiqi yemək pişirirdim. Amma o bir gün bizə mehtac olacaq. Onda da gec olacaq. Həm də çox gec olacaq. Sahib çıxmayacaqsan? Mən sahib çıxarım, onun kimi deyiləm mən. Bilsəm ki, bu dəqiqə mənə ehtiyacı var. Mən çağırır, onu sahib çıxaram. Amma o bizə sahib çıxmır. Mən o kimi zalim deyiləm. Daş qəbli deyiləm. Dedin, anamı görmək istəmirəm. Ananı tapdıq, Mahizar. Sənin ananı tapdıq. Mən ehtiyacım yoxdur. Düzdür. Bir dərdim olanda, deyirəm, kəş anam olar, dərdimi danışardı. Ağlayandı nəmin. Başımı qoyub qucağına ağlayardı.